Martın 31-də əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası Fərrux kəndində insan qalıqlarının aşkarlanması ilə bağlı açıqlama yaymışdı. Məlumatda 28 mart 2022-ci il tarixində Xocalı rayonu ərazisindəki Fərrux yüksəkliyində bir neçə insana aid naməlum meyit qalıqlarının aşkarlandığı bildirilirdi. Adı çəkilən yüksəklik uğrunda 1-ci Qarabağ müharibəsi zamanı ağır döyüşlərin getdiyini və Ermənistan silahlı birləşmələri tərəfindən işğal edildiyini nəzərə alaraq tapılan meyit qalıqlarının şəhid olmuş Azərbaycan hərbçilərinə aid olduğu ehtimal edilir. Sosial media və kütləvi informasiya vasitələri üzərindən yayılan bu xəbər şəhid olmuş yaxınlarının nəşini belə ala bilməyən ailələrdə yeni bir ümid olmağa başladı. Onlardan biri olan Hüseynovlar ailəsi kanalımıza müsahibə verib. Ata Cavanşir Hüseynov övladı Vüqar Hüseynovun Fərrux yüksəkliyində gedən döyüşlərdə şəhid olduğunu bildirir və o xəbəri aldıqları gündən bəri hələ də ümidlə gözlədiklərini deyir. O istəyir ki, aşkarlanan insan qalıqlarına cəm şəkildə büst düzəldilsin, gözü yollarda qalan ailələr də ziyarət edə bilsin. Mənim oğlum Hüseynov Vüqar 1992-ci ilin iyun ayında Bakı Dəmir Yol Texnikumunu qurtarmışdı. Bir müddət keçəndən sonra onu hərbi xidmətə çağırdılar. Və 20 yarman batalyonu deyilən bir batalyon vardı. Bunları yığdı, apardı. Ağdam rayonunun Əhmədağallar kəndi vardı. Orada deməli dislokasiya olan bir yerdi. Ora çatandan sonra mənə zəng elədi ki, bəs ata burada yox. Bir neçə müddət keçəndən sonra elə bir günə rəymə nəsə dammışdı. Böyüdə qərar verdi ki, gedim bir yoxlayayım. Aradan ay yarım keçmişdi belə. Demək olar, iki ay keçmişdi belə. Mən evdə çox tapılmırdım, işdə olurdum. Anasınla müəyyən söhbətlər olub yardım ki, anası da rəhmətə gedib. Bu məsələlərlə əlaqədar olaraq. Sonra mən getmək istəyəndə bir də evə zəng gəldi ki, bu Hüseynov Vüqar Cavanşir oğlunun atasının evidir. Dedim, bəli. Dedi, sizin oğlunuz Fərrux yüksəkliyi uğrunda döyüşlərdə qəhrəmancasına hələk olmuşdur. Mən tanımadığım, bilmədiyim bir qadın telefonda dedi. Özünü təqdim bəlkə də eləyib, mənim indi yadımda döyüb. Dedi, əgər dəqiq bilmək istəyirsinizsə, 20 yanvarda görüşək, mən sizə o qəzeti verim. Mən də getdim ora, qəzeti mənə verdi. Qəzeti mənə verdi. Gördüm ki, haradasa o sırada 7-ci nəfər idi. Nəşi də deməli qalmışdı Fərrux yüksəkliyində. Götürə bilməmişdilər bizimkilər. Sonra mən getdim Əhmədağallar kəndində, oradakı o döyüşçülərlə hal-əhval tutdum. Düzgün bir xəbər mənə heç kim vermədi. Sonra mənə bir dənə spravka verdilər ki, bəs sizin oğlunuz bu vaxt döyüşlərdə həlak olub. Həmin mağamlarda öz başınalıq idi. Hər bir tərəfdə. Hər bir tərəfdə öz başınalıq idi. Bir müddət keçəndən sonra Müdafiə Nazirindən bir kağız göndərdilər bizim evimizə. Orada da yazılmış, gətirən adam da dedi ki, bəs bunu veririk sizə. Oğlunuzun ölümü haqqında şəhadətnamə alasınız. Bundan sonra bir şey olmadı. Sonra bir neçə müddət mən həmişə işdə olduğuma görə anası bu işlə məşğul olurdu, gedirdi, gəlirdi. Bir dəfə də olsun dəqiq bir məlumat ala bilmədik, nə oldu, nə tər oldu, harada qaldı. Belə-belə də anası çox narahat ola-ola dünyasını dəyişdi, çıxdı getdi. Vüqar bizim ailənin birinci evladı idi. Ondan başqa da üç evladımız var. Güləkçi idi, idmançı idi, baxmayaraq ki, yaşı az idi, ancaq müəyyən bir işlərində məşğul olurdu. Yəni ki, ailəyə kömək eləməyə can atırdı, eləyirdi də. Bu hərbi çağırışda olanda bir mənalı çıxdı, getdi. 2 aydan sonra da onun bu məsələsini eşitdik. Bu insanı əskərliyə aparan günündən bu olubdur. Müharibədə. Bu haqsızlığı mən haqsızlığı görəndə deməli Müdafiə Nazirliyinə o vaxtı mən getdim, bu söhbət haqqında danışdım.
Sağ olsun o vaxtı Müdafiə Naziri yadımda deyil kim idi. Boşum o uşaqların bir 50 nəfərini bir qadın vardı o vaxtı. Onunla getdik, gətirdik. Vüqar da onun içində idi. Sonra yenə bir müddət keçəndən sonra bilmirəm nə obrazla əmələ gəldisə, yenə bu uşaqların hamısı getdi 20 yanvara yığıldı. Ora apardılar. Nətər bunların başını allatdılar, nə qaldılar, elə onunla da bax bu söhbət belə oldu. İnanın ki, 30 ildə bütün ailə sərsəndir də, belə nətər deyirlər, hər gün pəncərədən, hər gün qapıdan bir səs gələndə elə bil ki, biz vüqarı gözləyirik. İnsan yaralı olanda müəyyən maqamda çox özünü pis eləyir. O yarıya təzdən əl atıb, onu göynədəndə daha pis hissedirsən. Ondan da əlavəsi bir də özümü bir balaca yaxşı hiss elədim ki, heç olmasa bizi yada salan oldu, bu haqda bu ictimaiyyətə bir söz deyən oldu. Dövlət strukturundan gələn yoxdur, yəqin ki, bəlkə gələr. Belə ümid eləyirəm ki, gələr. Həmin uşaqların nəşi hardadırsa, onu bir yerə yığıb, bir nə bilim, bir büş düzəltsinlər deyib, dövlət özü bilir, nəsə bir düzəltsinlər, heç olmasa biz də il ərzində bir 3, 5, 10 dəfə gedək, ürəyimizi boşaldıq orada. Bu elə bir yaradır ki, bu yara sağalmır. Bu yara sağalmır. Ancaq zaman-zaman göynədir. Göynəməsi həmişə var. Zaman-zaman Allah bərk göynədir. İndi vətən sağ olsun. Mən evin balacası olmuşam. Qardaşım 73 təvəllüd, mən 81 təvəllüdəm. O bizim, yəni mənim ağlımda belə qalıb ki, uşaq vaxtı özü güləşçi idi. Məni də məktəbdən gələndən sonra, dərslərimi hazırlayandan sonra məni də özü ilə aparırdı. Və belə-belə mənim demək olar ki, birinci müəllimim, yəni Güləş müəllimim, qardaşım olub. Bizim bu məşhur Lokomotiv, yəqin eşidərsiniz, Lokomotivdə məşğul olmuşuq. Və ondan sonra mütəmadi olaraq özü ilə aparırdı. Təbii ki, uşaqlar nətər olur, yolda nəsə görür, nəsə istəyir. Mən bilmirəm, o pulu hardan tapırdı, onu mənə alırdı. Bəli, hələ mənim yadımdadır ki, mənim böyük bacım bu tikiş yerinə gedirdi. Atam qoymuşdu ki, əl qabiliyyəti yaxşı idi onun. O vaxtı da kasıbçılıq idi. Vüqar da həm oxuya-oxuya işləyirdi. Özünə yığırdı ki, kurt qalsın, kurt qalsın və hiss elədi, gördü ki, bacım köhnə bir paltarla gedir. Gedir, ona şuba alır. Pol şuba. Bu mənim yadımdadır. Özü deyir, mən köhnə ilə yekunlaşacağım. Orada yerlənsək var idi. Papa mənə dedi ki, çox uzağa getmə. Dedim, papa, orada yerlənsək var. Və mən gözləmədim yerlənsəyin fırlanmağını. Özümü atdım ki, oturum. Və ayağım kəsildi. İndi uşağım da qorxumdan yaxınlaşa da bilmirəm. İndi demək də istəyirəm ancaq. Və qardaşım, atamın dediyi kimi məni biraz boynunda, biraz qucağında bax elə məni apardı və mütəmadi olaraq da həkimə buradan haradasa 1-2-3 kilometrdi. Boynunda aparıb gətirirdi privaskaya. İndiyənə kimi yadımdadır, sentyabr ayıydı, mən məktəbdə idim. Mən evə dönəndə gəldim, gördüm bizim qapımızın ağzında çoxlu əqqablar var. İndi təbii ki, fikirləşdim, qonaq gəliblər, ya nə bir şey, girdim, gördüm, ağlaşma var evdə. Və mənim böyük bacım, bir də balaca, ortancıl bacım sıxdılar ki, bəs mənə bu xəbəri verdilər. Valla biz uşaqlıqdan biraz minitilin olmuşuq da. Ona görə demək olar ki, mən bir ay evə gəlmədim. Nə barədə? Mən qohum gildə qaldım. Girə bilmirdim evə. Düzdür, tədricən sakitləşə bilir. Ancaq qəbul sözü yoxdur. Elə bir qəbul yoxdur. Tam qəbul yoxdur. Müharibə oldu bizdə 2020-ci ildə. Mən gizlincə, mənim evlatlarım da böyükdür. Getdim, öz adımı yazdırdım ora.
Bunun hamısı bağlanırdı ki, necə deyək, dövlətimizə və birinci qardaşımın qanını almağa. Yəni, mən bunu belə deyərdim. Təbii ki, məni bıraxmadılar, çünki qismən səfərbərliyi idi. Adımı götürdülər, dedilər səfərbərliyi də çağıracaq. 30 ildə soymadı məndə yəni o hisslər. Bir neçə illər bundan qabaq, yəni Qırmızı Xat cəmiyyətindən də, hər yerdən, yəni bəzi yerlərdən bizə də DNK-lar götürüblər, atamdan da, məndən də. Nəticə, yəni əgər bir şey çıxsa, sizə deyəcəyik. Çünki gedirdilər Ermənistan tərəfə, araşdırırdılar, eləyirdilər və heç bir DNK-dan sonra heç bir nə söz, nə bir şey. Sadəcə olaraq, yenə də o qaysağı kanadırdılar, qopardırdılar, gedirdilər. Valla, mən yenə də əminəm ki, yəqin ki, gəlib bu yaxınlarda yenə DNK götürərlər, dəqiqləşdirərlər. İnşallah ki, yaxşı olar.